Bu, kifayət qədər ciddi məsələdir. Radikal erməni qruplarının bu kimi nifrətə əsaslanan, hətta cinayət tərkibli əməlləri ilə üzləşirik. Bunu Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva, Birləşmiş Ştatların Los Angeles şəhərində radikal erməni qüvvələri tərəfindən təşkil olunan aksiyada Azərbaycan bayrağına bükülmüş manekenin edam edilməsi səhnəsi ilə bağlı danışarkən deyib. Xatırlatmaq istərdim ki, hələ ötən ilin iyul ayında yüzlərlə radikal erməni daşnaqları Azərbaycanın Los Angeles'teki baş konsulluğunun qarşısında az sayılı azərbaycanlılara vahşicəsinə hücum edərək onlara xəsarət yetirmişdilər. Los Angeles polis idarəsi azərbaycanlılara qarşı həyata keçirilmiş bu zorakılıqla bağlı nifrət zəminində törədilən cinayət maddəsi üzrə araşdırma başlatmışdı. Bu zorakılıqda iştirak edən iki nəfər saxlanılsa da, bu prosesdə xüsusi fəallıq göstərmiş digər iki nəfərin axtarışı hələ də davam edir. Hadisədən 10 aya yaxın müddətin keçməsinə baxmayaraq, nifrət zəminində cinayətin törədilməsində şübhəli bilinən əsas şəxslərin tapılıb məsuliyyətə cəlb edilməməsi böyük təəssüf və təəccüb doğurur. Bununla bağlı tərəfimizdən qarşı tərəfə rəsmi narazılığımız bildirilib. Göründüyü kimi, məhz cəzasızlıq səbəbindən Los Angeles'də radikal ermənilərin nifrət zəminində cinayətlərinin növbəti təzahürünü görürük. Leyla Abdullayeva bildirdi ki, bu məsələ ilə bağlı ciddi narahatlığımız Birləşmiş Ştatların ölkəmizdəki səfirliyinə bir daha çatdırılacaq.